necə azalıblar ki, sən səhər saat 7-də gedib vətəndaşın qapısını döyürsən, açırsan, özə qadınlar açırlar qapını, onlar sənin anan ola bilər, bacın ola bilər, onların gözünün önündə həyat yoldaşını bir alt tumanı ilə götürür, atam lüt, çardır, aparıb indirirsən sən maşına. Mənim bu günləri vilayət müəllimə çox özəl bir xahişim var. O adamlar ki, bu namussuz hərəkətləri eləyiblər, bizim oğlanlarımızı evindən, xanımının, uşaqlarının önündə lüt bayra çıxardıblar, maşınlara basıblar, onlara doğuşan deyənlər var. Bunlar çox binamus adamlardırlar. Onlar özlərindən xəbərləri yoxdur, onlar üçün nələr deyirlər Azərbaycanda. Siz bu günləri bu binamusların əvəzinə çıxın televiziyaya, bu xalqdan, bu mərd insanlardan üzür diliyin. Sizi ancaq o üzür qurtaracaq. Onu eləyin və o namərdlik eləyənlərində hamısını tutun basın içəriyə.